Geridə qoyduğumuz gecə paytaxtın Yasamal rayonunda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Avtoqəza rayonun Şərifzadə küçəsində qeydə alınıb. Belə ki, adı çəkilən küçə ilə hərəkətdə olan BMW markalı avtomobilin sürücüsü Zeynal Məmmədov, işıqforun qırmızı işığında dayanan İsmail İsmailova məxsus Hyundai markalı avtomobilə arxadan çırpılıb. Qəza bununla bitməyib. Zərbənin təsiri nəticəsində Hyundai qarşıda dayanan Cavid Əliyevin idarə etdiyi 39 saylı marşrut avtobusuna zərər yetirib. Hadisə yerinə dərhal Yasamal rayon Dövlət Yol Polis Xidmətinin əməkdaşları gələrək qəza ilə bağlı ilkin araşdırma aparıblar. İlkin ehtimallara görə qəzaya səbəb BMW markalı avtomobilin sürücüsünün idarə etməni itirməsi olub. Hadisə zamanı avtomobillər yararsız hala düşsə də xəsarət alan olmayıb. Sədavan qırmızı ışığında dayanmışdı uçuşu. Arxadan gəldi bir Hyundai markalı maşın çırpıldı. BMW Hyundai, Hyundai da bizim avtobus. Yani bu vaxtda maşında heç kim yox idi, boş idi. Heç bir xəsarət alan olmayıb, boş maşın. Avtoqəza ilə bağlı araşdırma aparılır.